Avropa Şurasının 10 aydır davam edən istintaqı yekunlaşıb. Daxili İşlər Nazirliyi Hüseyn Abdullayevin həbsini təsdiqləyib. Serj Sarkisyan istefa verdi. Axşamınız xeyir. Mikroskop Media günün xəbərlərini təqdim edir. Avropa Şurasının hesabatında deyilir ki, Avropa Şurası Parlament Assambleyasının bir neçə üzvü Azərbaycana münasibətdə korrupsiya xarakterli fəaliyyətə yol verib. Hesabata görə, Azərbaycanın ona qarşı tənqidi minimuma endirmək üçün Aşpanın bəzi indiki və keçmiş üzvlərinə bahalı hədiyyələr, kürü və xalçalar verilməsinə dair əsaslar aşkarlanıb. Almaniyada siyasi sığınacaq alan keçmiş deputat Hüseyn Abdullayev Interpol tərəfindən Türkiyədə saxlanılıb. O, Azərbaycan daxili işlər orqanları əməkdaşlarına təhvil verilib. Hüseyn Abdullayevin Vergilər Nazirliyinin istintaq idarəsinə təhvil verildiyi və ifadəsinin alındığı bildirilib. O, vergi cinayətlərində ittiham olunurdu. Ermənistanın baş naziri keçmiş prezident Serj Sarkisyan istefa verdi. Sarkisyan öz istefa nitqində yazıb: Nikol Paşinyan haqlı idi. Mən səhv edim. Situasiyanın bir neçə həlli yolu var. Amma mən onlardan heç birinə getməyəcəm. Mən baş nazir postunu tərk edirəm. Kişi hərəkatı mənim vəzifədə olmağımın əleyhinədir. Mən tələblərinizə uyuram. Statın sonu. Ölkədə 10 gündən artıqdır ki, onun baş nazir olmasına qarşı kütləvi etiraz aksiyaları keçirilirdi.